Ha osturaq. Sənə bir dəfə xəbərdarlıq elədim axı. Telefonda da danışdım səninlə. Mənlə telefonda da belə danışırdın. Mən ey o seyirli xalatdı nədir onun oradakı belə robot kimi danışsan. Şah kimi. Əsədullah xan İbni Həzullah xan. Gijdullah. Artıq söyüş söymürəm sənə. Bundan sonra sənin videonda çəkilənlərin var yoxun sikim. Bundan sonra səndən PK eləyənin anasını sikim. Bundan sonra sənə hədiyyə atanın var yoxun sikim. Usal istili, sənlənəm. Xırdalan. Milləti qozva dolama. Bir dəfə sənə xəbərdarlıq eləmişdim. Yanıma gələn oğlan uşaqlarından, balaca uşaqlardan reklam tutmağa çalışma. Onları videoya çəkmə. Onları öpmə. Olmaz. Psixoloji olaraq, şuuraltı olaraq onlarda hormon pozğunluğuna gətirib çıxardır sən onun davranışların. İnsanları nəyisə məcbur etmiş kimi görünürsən. Başqa stil olmaz, mənim stilim. Usal. İndi də görsən alınmır, sənin uşağın uşaqdır, başqasının uşağı uşaq deyil. Bir dənə qozum var elə. 4 dənə övladım var. 4 dənə övladım var. Qozumuza ki sənin 4 dənə övladın var. Sənin 4 dənə övladın bomba yaşamalıdır. Sən millətin uşaqlarını marça-murça öpməlisən. Görürsən ki, milləti 50 manata saç kəssən, o da yaramır. Deyirsən ki, axşam TikTokda da qazanım, mənim övladım yaxşı yaşasın, hə? Ha, osturaq. Sənə bir dəfə xəbərdarlıq elədim axı. Telefonda da danışdım səninlə. Mənlə telefonda da belə danışırdın. Mən ey o seyirli xalatdı nədir onun oradakı belə robot kimi danışsan. Şah kimi. Əsədullah xan İbni Həzullah xan. Gijdullah. Artıq söyüş söymürəm sənə. Bundan sonra sənin videonda çəkilənlərin var yoxun sikim. Bundan sonra səndən PK eləyənin anasını sikim. Bundan sonra sənə hədiyyə atanın var yoxun sikim. Bundan sonra sənə dəstək olanın qeyrətini sikim. Bundan sonra canlı yayında səninlə eyni yan yana qalanın arvad uşağını sikim. Gijdullah. Milləti sikizə dolamışsa cırıq. Bu nədir hə? Saçdan 30 manata xınası. Xına ilə bağlı 70 manat. O kişi. Bəy saçı 250 manat. Bay saçı 250 manat nə deyərək qəhbə bilet. Hə gəlin özün olacsa bay səni sikəcək 250 manata. Cırıq. 250 manat. Nə edə bilərsən 250 manata sən? Bir dənə bərbərin saçında 250 manatı nə edəcəksən müştərinin saçında bərбər olaraq? Hə cırıq. Hə peysər. Hə? Gəlin paltarı gelib baya özünü sikdirəcəksən, gijdillah. Mən 250 manata sənin bütün saç tabını sikərəm. Cırıq balası. Daşşağıma dolamısan milləti. Osturaq cəmaat 13 manata belə dişləyir gün ərzində. Qəhbə bilet. Bir dəfə də səni görsəm var yoxun sikim ailə uşağımı düzəlcəm. Hə, cırıq balası. Biraz görürsünüz millət sizə elə belə mırtdaşır sizdən. Heç ki itələməyə çalışırsınız millətə. Osturaq oğlu osturaq.